diaspor Ermənistanın idarə olunmasında iştirak edə bilməz. Bu barədə çərşənbə günü Nikol Paşinyan İqort proqramının iştirakçıları ilə görüşündə bildirib. Üçüncü Respublikanın mövcud olduğu bütün dövr ərzində erməni diasporu Ermənistan Respublikasının idarəçiliyinin təşkilinə töhfə verən bir növ yardımcı qurum kimi qəbul edilirdi. Lakin bu dəfə belə deyil, o deyib. Biz deyirik ki, diaspor belə bir qurum ola bilməz. Fakt budur ki, Ermənistan Respublikası hər bir dövlət kimi özünün çox aydın mexanizmləri olan bir alətdir və burada bu mexanizmlərə kimin və necə nəzarət etdiyi açıq-aydın göstərilir, Paşinyan bildirib. Paşinyan çıxışında diasporu bir mexanizmin əlavə hissəsi ilə müqayisə edərək, onun ölkənin idarəçiliyinə zorla daxil edilməsini lazımsız və hətta zərərli hesab edib. Paşinyan Ermənistan Respublikasını idarə etmək üçün dünyanın hər yerindən ən yaxşı kadrları cəlb etməyə əvəzinə deyir, yox, bu hətta bizə zərər verəcək. Müxtəlif ölkələrdə, o cümlədən bütün dünyada uğur qazanmış peşəkarların siyahısını asanlıqla tərtib etmək olar. Lakin Nikol Paşinyan diaspor resurslarından Ermənistan Respublikasının xeyrinə istifadə etməyə əvəzinə özünü həm peşəkarlıq baxımından, həm də dövlətin maraqlarını müdafiə etməkdə açıq-aşkar aşağı olan öz sadiq kadrları ilə məhdudlaşır. Onu da qeyd etmək yerinə düşərdi ki, bu yaxınlarda Erdoğan Ermənistan üçüncü dövlətlərin və xaricdəki diasporun zərərli təsirindən qurtulmalıdır demişdi. Sonra biz ona qulaq asmağı və əksinə etməyi tövsiyə etdik, amma deyəsən Paşinyanın çıxışı onun tələbi ilə üst-üstə düşür. Yeri gəlmişkən, Paşinyanla Erdoğan arasında telefon danışığı olub və qəribə də olsa, məhz bu söhbətdən sonra Paşinyan bu açıqlamanı verib. Nədənsə çoxlu təsadüflər var, elə deyilmi? Erməni Telegram kanalı yazıb.